Ucqar Dağ rayonu olan Daşkəsəndə təhsilin inkişafı, müəllimlər üçün normal iş şəraitinin yaradılması, şagirdlərin əlverişli təhsil mühiti ilə əhatə olunması diqqətdən kənarda deyil. Və hətta son 6 ildə rayonun Quşçu, Əmirvar, Molla Həsənli, Muşabax, Bayan, Əmirvar, Əhmədli kəndlərində və Daşkəsən qəsəbəsində müasir tələblərə tam cavab verən yeni məktəblər tikilib, istifadəyə verilib. Bir çox təhsil müəssisəsi isə əsaslı və cari təmir edilib. Hazırda isə rayon mərkəzində yerləşən Şəhid Anar Mürsəlovun adını daşıyan orta məktəb üçün yeni bina inşa edilir. Anar Mürsəlov adına Daşkəsən rayon 2 nömrəli orta məktəb 1946-cı ildən fəaliyyət göstərir. Düzdür, həmin ildən indiyə kimi cari təmir işləri aparılsa da burada heç bir əsaslı təmir işləri görülməyib. Məhz elə bunun üçün də bu məktəbin yenidən tikintisinə ehtiyac var idi. Köhnə məktəb idi. Məktəbdə şagirdlər üçün lazım olan şərait yox idi. Sinif otaqları darısqalı idi. Bizim uşaqlar, uşaq sayı həmişə rayonda ən yüksək sayda olan uşaqlar var. Yəni, uşaqlarımızın sayı çoxdur. 560-600-ə yaxın şagird sayımız var. O da bu köhnə məktəbdə yerləşmirdi. Məktəbin tikintisi ölkə başçısının imzaladığı sərəncama uyğun olaraq aparılır. 360 yerlik binada hörgü işləri tam başa çatıb. Dam örtüyü vurulub, pəncərələr dəyişdirilib. Hazırda otaqların suvanması və elektrik xətlərinin çəkilməsi işləri gedir. Həmsinin havalandırma, istilik sistemi və rabitə xətləri çəkilir. Hazırda məktəb binasında istilik şəbəkəsi 50%-dən artığı çəkilmişdir. Məktəb binasında 50 kub metrlik su anbarı layihələndirilmişdir. Bundan əlavə informatika kabineti, kimya kabineti, fizika kabineti, idman zalı, müasir yeməkxana layihələndirilmişdir. Kamera şəbəkəsi layihələndirilmişdir. Hal-hazırda o işlər sürətlə davam etdirilir. Rəngsaz işlərinin başlanmasına yaxın müddətdə start veriləcəkdir. Daşkəsən rayonunda ümumilikdə 41 orta məktəb fəaliyyət göstərir ki, bunun da onu modul tipli təhsil müəssisəsidir. Rayonda yeni məktəblərin inşasına ehtiyac olmasa da əsaslı təmir edilməli binalar var. Hal-hazırda o 41 təhsil müəssisələrinin 10-u modul tipli məktəblərdə yerləşir. Demək olar ki, bugün yeni tikintiyə yəni ehtiyacı olan müəssisəmiz, təhsil müəssisəsi qalmayıb. Devlətin təhsilə olan diqqəti, qayğısı nəticəsində bu problemlərin hamısı aradan qaldırılmışdır. Ancaq lakin buna baxıb, 5-6 məktəbimizdə əsaslı təmirlərin aparılmasına ehtiyac vardır. Ancaq onlar da həmin məktəblərdə bugün istifadəyə yararlıdır, istifadə olunur. Şəhər məktəblərində o problem yəni bir dənəsində var. Şəhər məktəblərində Səməd Vəlinin adına 4 saylı tam orta məktəbdir. Digər məktəblərimiz isə kənd məktəbləridir. Devlət proqramına salınıbdır. İnşallah son 2-3 il ərzində onların da əsaslı təmir işləri aparılıb başa çatdırılması gözlənilir. Yenilənən 2 nömrəli məktəbdə 50 pedaqoq 535 şagirdin təlim tərbiyəsi ilə məşğul olur. Tikinti işləri ilə əlaqədar olaraq məktəbin şagirdləri digər təhsil müəssisəsində dərslərini davam etdirirlər. Məktəbin yeni tədris ilində istifadəsi planlaşdırılıb. Elnur Vahidoğlu, Ramin İmranoğlu, Daşkəsən.